Hamınızı xoş gördük. Azərbaycan Demokratik Jurnalistlər Liqasının Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının maliyyə dəstəyi ilə həyata keçirdiyi yeni mediada milli təhlükəsizlik mövzusunda ictimai müzakirələr təşkili layihəsi çərçivəsində ilk debatımıza başlayırıq. Bugünkü debatımızın mövzusu milli əhəmiyyət daşıyan mövzuların internet mediada mövzu durumu adlanır. Hər dəfə debatımızda olduğu kimi bugünkü qonaqlarımız da var. Hörmətli media ekspertlərimiz bugünkü ilk debatın qonaqlarıdır. Mən ilk qonağım, məndən sağda Qabil Abbasoğlunu, Lentaz portalının rəhbərini təqdim edirəm. Məndən solda Elçin Zahiroğlu, Aznews portalının rəhbəri. Hər ikiniz xoş gəlmişsiniz. Təşəkkür edirəm. Əvvəlcə mən bir giriş səsi ki, verim ki, bu bizim Demokratik Jurnalistlər Liqasının bir neçə il boyunca həyata keçirdiyi layihədir. Demək olar ki, hər il bu məsələlərin üzərinə gəlməkdə məqsəd həm də ona ibarətdir ki, medianın çox ciddi bir hissəsi internet üzərindən yayılır və bu hər kəsə əl çatımlıdır və burada ən qısa səhvlər, ən kiçik yanlışlıqlar çox ciddi səbəblərə gətirib çıxarır, çox ciddi fəsadlar törədir. Biz bunun bu yaxın illərdə şahid olmuşuq hadisələri. Ya, bu baxımdan bizim üçün yenə maraqlıdır. İş elə gətirib bugünkü debatımızda nisbətən daha çox məncə ilk qalibəsizin portalı, ilk internet portalı kimi Azərbaycan media tarixində öz yerini tapıb. Nisbətən daha gəncdir. Az. Yəni, ona görə də bu məsələ belə seçilib ki, sizin baxışdan bir üçün çox maraqlıdır. İndi, bax, bu bugünkü mövzu uyğun olaraq, indi internet məkanında bu məsələlər, milli əhəmiyyət daşıyan məsələlərin durumu necədir, Qabil bəy? Siz necə görürsünüz? Son illərdə, xüsusilə son 2 ildə asılı bu məsələ bir xeyli dərəcədə qaydaya düşüb. Və düzün deyim ki, ötən illərdə də, ondan əvvəlki illərdə də var idi. Amma bu məsələdə bir sürüşkən bir məqam var. Milli əhəmiyyət daşıyan mövzuların özünün siyahısı nədən ibarətdir? Yəni, hansı mövzular milli əhəmiyyət daşıyan mövzular siyahısına aiddir ya deyil? Onun üzərində xeyli subyektiv tartışmalar var o, və mümkündür əslində. Mümkündür. Kimlərsə hansısa mövzunu milli əhəmiyyət mövzusu hesab edir, milli təhlükəsizlik mövzusuna aid olan məsələ hesab edilir, kimlərsə bunu etmir. Söz azadlığı ilə milli təhlükəsizlik məsələsinin toxuşduğu yerlər var, onların sərhədləri var. Və mediada, bütövlükdə media praktikasında, dünya media praktikasında bu məsələ ciddi tartışma mövzusudur. Amma Azərbaycanda təbii ki, həm media yeni dövr, müstəqillik dövründə media gəçdi. Maksimum bəli, 25 illik tarixi var yeni medianın, mətbuatımızın. İnternet mediası isə daha gəncdir, 10 il deyil demək olar ki. İlk Azərbaycan dilli portaldır Lentaz, 8 yaşı bu ay tamam olacaq. Bizim. Ona görə internet mediada və sosial şəbəkələrdə milli təhlükəsizlik mövzusunun əks olunması, onun təqdimatı ciddi profesionallıq tələb edir. Məktəb yoxdur bu məsələ ilə bağlı. Yalnız çap mediasında ötən illərdə, 25 ildə qazanılmış təcrübə var. O təcrübənin üzərində çıxış edirik. Dediyim kimi, son 2 ildə xeyli dərəcədə qaydaya düşüb, o baxımdan ki, Azərbaycan çox, deyək ki, əhalisi və ərazisi, hətta problemləri baxımından da çox nəhəng, belə bir miqyas daşıyan bir ölkə deyil. Problemlərimiz də bəllidir. Ən böyük, dövlət üçün ən böyük problem təbii ki, torpaqlarla bağlıdır, işğal olmuş torpaqlarımızla bağlı məsələdir. Bu məsələdə hesab eləmirəm ki, Azərbaycanın maraqlarına, milli təhlükəsizliyimizə zidd olan hansısa mövqe tutulsun mətbuatda. Bəli, ötən 20 ilin, 25 ilin təcrübəsində olub belə şeylər, amma sonra getdikcə bu meyllər aradan qalxdı. İndi xüsusilə son bir ilin, il yarımın təcrübəsi göstərdi ki, mediamız və xüsusilə də internet mediamız bu məsələdə deməli, milli təhlükəsizlik, ümumiyyətlə, milli mövqeydən çıxış etməyi, birgə çıxış etməyi bacarır. Burada bir məsələ var. Milli əhəmiyyət daşıyan məsələ, bir də milli maraq da olan məsələ. Yəni, bunlar çox ciddi fərqli olan məsələlərdir. Yəni, çoxlu elə işlər var ki, maraq xatirinə ola bilər, amma onun əhəmiyyəti
milli demək. Bu baxımdan gəlib sizin tartışmaqla bağlı fikirlə deyirəm ki, hər halda biz daha çox əhəmiyyətli olan, milli əhəmiyyət daşıyan, yəni təhlükəsi baxımından, digər bütün məsələ baxımından məs əhəmiyyəti önə gətirir. Təbii ki, cəmiyyəti təhdid edən mövzular bir başqadır, cəmiyyətin maraq göstərdiyi mövzular bir başqadır. Bəli. Ona görə ilk növbədə dövlət üçün də, cəmiyyət üçün də deməli, ilk növbədə onu təhdid edən problemlər və mövzular. Bəli. Yəni mən siz deyirsiniz ki, o sərhədlər var. Bəli. Sərhədlər maraq üçün çoxdur. Yəni hamı deyir ki, bu doğrudan maraq kəsb eləyir. Niyə də biz bunu verməyək? Milli maraqdır. Amma söhbət ona gedir ki, bu milli maraqla milli əhəmiyyət deyil. Ona görə də jurnalistlər milli maraq məsələ kəsb edən məsələlərin eninə uzuna dartışılması mümkündür və lazımdır. Media bunun üzərinə getməlidir. Maraqlıdır. Cəmiyyət buna maraq doğur. Bilir ki, bilmək istəyir, nə baş verdi, niyə baş verdi. Amma əhəmiyyətli məsələlər var ki, orada çox ehtiyatlı olmaq lazımdır. Doğru, razıyım. Elçin bəy, siz deyildi ki, daha bu işə daha sonra, yəni 8 il bundan qabaq Lentaz bu həyata vəzifə qazanıbsa, Aznyusun neçə yaşı var? Aznyus artıq 4-dür, çox da bağlıdır. 4. Yəni tam yarısı qədərdir, yəni yarısı qədər yol gedir. Buyurun, neçə sizin fikirləriniz var? Yəni kifayət qədər bu... Yəni sizdən də cavanları var, təbii ki, amma... Yox, Qabil bəy dediyi kimi məsələ ilə bağlı əslində xeyli inkişaf var, doğrudan da biraz əsaslıq göstərirlər, müəyyən məsələləri gözükür. Amma bir məsələ də var ki, bunu mütləq qeyd olunmalıdır. İndi biz o saytlardan danışırıq ki, yəni o artıq biz o tanıyırıq və tanınır, biraz ciddi imicləri var. Oturuşmuş sayt. Amma təsəvvür edin ki, hər gün bir sayt yaranır və o problemin tam həlli demək deyil, yəni ki, bu məsələlərə. Və təsəvvür edin ki, elə saytlar var ki, məhz bu həssas məqamlardan istifadə edib özünü sayt kimi tanıda biliblər. Yəni, məhz bu məsələ, tutaq ki, cəhbədə baş verən hadisələrlə bağlıdır. Bəli. Yəni, və günü-gündən bir sayt yaranır və onların da o məsələyə gəlib həmin o riayət eləməsi, o dediyi biz məsələ, oturuşması, riayət eləməsi zaman tələb edir və demək olar ki, o neqativlər hələ də mətbuatda var. Yəni, tutaq ki, ola bilər bir sayt tanınmır, amma bir də gün sosial şəbəkələrdə elə bir xəbər paylaşırlar ki, altlarından öz imzaların qoyurlar. Ona görə o məsələ var, amma əlbəttə ki, tutaq ki, aprel hadisələrində elə bir cəhbə məsələrində, aprel hadisələr bir də ondan əvvəlki dövrünə müqayisədə xeyli irəliləyişlər var idi. Amma yəni, ümumi götürəndə, təkcə indi bu cəhbədəki hadisələrə bir dəfə bu, deməli, Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayevin bir tədbiri var idi. Orada dedik ki, bizim bir layihəmiz var, ermənilər bizə qarşı təxribatlar hazırlayırlar bizə. Adətənələrimizlə bağlı öz adətənələri, yeməklərimizi filan özlərə kimi təqdim edirlər. Bizim də bundan bağlı bir layihəmiz var. Sizə bunu sadəcə deyirəm sizə ki, heç kim verməsin də bu xəbəri də, olmaz bu xəbəri. Deyir, niyə? Deyir, ona görə ki, biz bu xəbər trajedən kimi onlar adekvat addımlar hazır və bəlkə də bizim layihəmiz baş tutmayacaqdır. Yəni, nazir az qaldı xahiş eləsin. Yadında da görür. Yadında da bəlkə. Amma üstünə bir ay keçəndən sonra o həmin xəbər sızdı mediyada. Yəni, gözləmək mümkün deyil və o doğrudan da bizim üçün çox əhəmiyyətli məsələ idi, milli maraqdır. Orada artıq heç kim çəkmədi ki, mən bu xəbəri gedim birinci yazım və mən o birinci oldum. Amma yazan oldu. Amma tamam, nə bilim, 10-cu dərəcəli bir sayt çıxdı, yazdı və o tirajlandı. Bilmirəm nə qədər onların işlərinə mani oldu, amma hər halda bu problem, yəni bu gün də aktualdır. Doğru, Rəşandı, çox doğrudur. Mən bir şey deyim, indi Elçin bəy bir məsələ toxundu qalibə. Doğrudan da biz deyiriksə ki, internet, media, bu bir sonsuz bir məkan deyil. Bizim üçün hər halda. Ona görə ki, o internet məkan, internet media deyilən məkan xəbər portalları, cəmiyyətə informasiya ötürən, bizim o dəxli yoxdur ki, internet media olsun, ya da ki, klasik media olsun. Həmin prinsiplərə riayət edən, media kimi fəaliyyət görən, fəaliyyət sürdürən qurumlardan gedir. Amma biz hamını o çərçivə alsaq, mən bilən gündəlik yaranan portalların sayı çox yüksək idi. Kim çox yüksək idi. Hətta neçə yüz, bir neçə ayda, üç ay ərzində 500-ə yaxın xəbər portalı yaranmışdı. Və olan çox yaranır, sonra içib gedir, sıradan çıxır. Söhbət ondan gedir ki, həyatda media orqanı ki, vəsiqə qazanan sayı təkcük olur, barmaqla sayılası olur. Söhbət onların üzərindən gedir. Sizin deyir, bu hamısını kapsama, içəri alsaq, biz onu bazara bilmərik. Ümumiyyətlə, elə bir şey vəziyyət yaranar ki, siz nə düşünürsünüz ümumiyyətlə bu məsələ? Qanun, Azərbaycan qanunvericiliyi media yaratmaq
xüsusilə də internet mediyaya yaratmaq deməli, təşəbbüsünə yox demir. Heç bir maniyyə yoxdur. İstənilən şəxs istənilən vaxtı bir internet resursu açıb, orada fəaliyyət göstərə bilər, informasiya yaya bilər, belə deyək. Amma qanun onu o saytı, belə deyək, internet resursunu açan və idarə edən şəxsin üzərinə məsuliyyət qoyur. Yəni, vətəndaş mövqeyi dediyimiz məsələ bu anda ortaya çıxır. Yenə deyirəm, o klasik vətəndaş yoxsa jurnalist qarşı durması da burada özünü göstərir. Təbii ki, jurnalist birinci növbədə hansı dəyərlərin uğrunda mübarizə aparırsa, biz hansı dəyərləri, hansı anlayışları, söz azadlığı, fikir müxtəlifliyi, informasiya əldə etmək azadlığı, onun asanlığı və s. hansı dəyərlər uğrunda mübarizə aparırsa, o dəyərlərin də normal, sabit bir cəmiyyətdə və bir dövlətdə bərqərar olmasını istəyirik, təbii ki. O cəmiyyətin və o dövlətin ayaq üstə qalması üçün, təhlükəsiz yaşaması, fəaliyyət göstərməsi, inkişaf eləməsi üçün də qorumalı olduğumuz məsələlər var. Yəni, təkcə biraz şeyə getmək olmasın, elə ən klasik misalımız Dədə Qorqudda deyir ki, filmdə torpağı əkib becərməsən, qorumağa dəyilməz, qorumasan əkib becərməyə. Bunlar bir-birinlə üzvü bağlı olan məsələlərdir. Yəni, mənim üçün fərqi yoxdur. Bu məlumat əlimə düşüb, mən bunu yayıram, heç bir məsuliyyət də daşımıram demək olmaz. Əgər orada dövlət sirri, hərbi sirri, milli təhlükəsizliyi təhdid edən hansısa başqa problem yaradacaq bir məlumat varsa, ilk növbədə o Azərbaycan qanunvericiliyinin çiyninə məsuliyyət qoyduğu vətəndaş jurnalist düşünməlidir. Bir, doğrudan da qanunun tələbi, yəni sırf qanunun mətni bunu tələb edir. İki, razıyam ki, məsələn, inkişaf eləmiş deyirik, qərb dövlətlərində daha təcrübəli dövlətçilik baxımından, demokratiya baxımından daha təcrübəli dövlətlərdə bu məsələlərdə nisbi bir sərbəstlik var. Məsələn, kimsə Amerikanın Əfqanistan planı, tutaq ki, Əfqanistanın müdaxilə planı əlinə düşsəkdir, onu çap eləsəkdir, heç kim ona heç nə deyəsi böyülür Amerikada. Yaxud, ən azı belə deyək ki, çox ağır da cəzalandırmazdılar, xəbərdarlıq filan eləyərdilər. Çünki o cəmiyyətdə demokratiyanın ənənəsi və təcrübəsi var. Cəmiyyət özü-özünü mühafizə eləməyi bacarır. O informasiya nə qədər dövlət üçün təhlükəli olsa da, ondan heç kim sui-istifadə etmir. Hökumətə, dövlətə və millətin maraqlarına qarşı təhdid yaranmır ondan. Amma Azərbaycan o qədər həm bölgə olaraq həssas yerdədir, həm ictimaiyyət, xalqın özü, müstəqillik təcrübəmiz o qədər çox deyil, çox gəncik biz. İndi Azərbaycanı bəzən Türkiyəni müqayisə edirik. Türkiyənin maşallah yaşı, müstəqilliyin, cümhuriyyətin yaşı 100 ilə gəlir çatır. Azərbaycan hələ 25 il... Hələ ondan qabaq dövlətçi... Əlbəttə, əlbəttə. Ona görə də bu məsələlər, mən həmişə bu tipli məsələlərə münasibət bildirəndə deyirəm ki, bu məsələlər hamısı zamanla bağlı məsələlərdir. Zaman və təcrübə hər şeyi yerinə qoyacaq. Ya, çox doğrudur, amma burada bir maraqlı məqama toxunduz, vətəndaşlıq məsələsi. Bu tamam başqa bir mövzudur, hər halda oyunla bağlı bizim başqa debatımız olacaq. Amma yeri gəlmişəm, mən bir şey qeyd edeyim. Biz çox zaman profesyonallıqla, peşəkarlıqla vətəndaşlığı qarşı-qarşı qoyuruq. Məncə bu doğru deyil. Vətəndaşlıq, ən böyük vətəndaş kimdir? Həsən Bəzərdən. Bəyəm o profesyonal deyildir. Yəni, o bütün məsələlərə o prizmadan baxırdı. Vətəndaşlıq səviyyəsində qalxmaq, ictimai xadim olmaq deməkdir. Yüksək səviyyəli peşəkar olmaq deməkdir. Yəni, mən çoxlu adlar sahibləyəm, ona görə birini adını çəkdim, buna kifayətləndim. 100 ildən üzü bəri çoxlu adlar, bir günü günümüzdə də çoxlu insanlar var ki, onların dediyi tavrı, hərəkətləri nümunədir. Düzdür, ola bir yüksək vətəndaşlıq səviyyəsində gəlib çatırlar. Eyni zamanda nəyə gəlib çatırlar? Profesionaldırlar. Mən üzr istəyirəm, bir müdaxilə edəcəm üzr istəyirəm. Deməli, bu vətəndaşlıq məsələsi əslində Sovet dövründən qalma bir klişədir. O, biz o klişədən çıxmalıyız. Yəni, heç bir başqa ölkədə bu vətəndaş yoxsa jurnalist məsələsi seçimi yoxdur. Yoxdur. Niyə yoxdur? Sovet dövründə var idi. Dövlət vətəndaşa o qədər azadlıq verməmişdi, qanunlar o qədər azadlıq verməmişdi ki, o istədiyi kimi davransın, fikir azadlığı, özünü ifadə edə bilsin, sərbəst şəkildə istədiyini deyə bilsin. Kimdən dövlət orqanlarına yaxud ictimai qurumlardan hansısa istədiyini tələb eləyə bilsin, haqqını və s. O qədər məhdudiyyət var idi ki, o vətəndaş məhdud bir çevrəyə salınmışdı. Söz azadlığı və digər məsələlər isə daha geniş çevrədə idi. Və vətəndaşın o geniş çevrəyə çıxmasında bir problem var idi. İndi Azərbaycan müstəqil dövlətdir, açıq cəmiyyətdir, qanunlarımız kifayət qədər demokratikdir, kifayətdir media
mövzusunda informasiya azadlığı ilə bağlı məsələlərdə qanunvericilik bu artıq mübahisə də doğurmur. Hətta ən belə deyək ki, müxalif mövqedə olan media ekspertləri də razılaşırlar ki, qanunvericilik təkmil səviyyədə demokratiyaya maksimal dərəcədə yaxın bir qanunvericilikdir. Və əgər qanun bu qədər vətəndaşa azadlığı veribsə, deməli vətəndaş ya professional anlayışı qarşı durması aradan çıxır. Bizim elə bir seçimimiz yoxdur. Yox, burada mənim fikrimcə bir məsələni də qeyd eləmək lazımdır. Yəni bir şəxsə qarşı vətəndaşlıq mövqeyin bəlkə tələb eləmək olmaz heç kimin əksinə. Hökmən bu mövqedən çıxış eləməlisən. Amma əgər bu jurnalistsə bundan bir peşəkarlıq tələb oluna bilər. Əlbəttə. Razıyam. Buradakı məsələ problemlərin kökündə də o qeyri peşəkarlıq durur. O baxımdan ki, gəlin baxaq. Ta ki siz deyirsiniz ki, ta ki bir ingilis jurnalistin, onların Amerikanın Əfqanistan problemi ilə bağlı çıxar. Onu amma tutaq ki, bir şov biznesindən yazan jurnalist axtarı tapa bilməyəcək. Onu sırf hərbi, bu sahədə ixtisaslaşmış bir jurnalist əlaqələri olan və o şəkildə təqdim eləyəcək ki, o əlbəttə ki, orada yəni, ciddi problem yaranmasın, orada milli, o özləri həm milli də bu sahədə ekspert. Amma siz təsəvvür edin ki, bu məsələn bizdən necədir? Bizdə tutaq ki, hərbi xəbərləri, cəbhədə baş verən hadisələrlə bağlı, misalsın, elə adamlar çıxıb təqdim eləyir ki, ümumiyyətlə, onun başı çıxmır hər bir sahədən. Bununla bağlı həmin məsələlərin bağlı Müdafiə Nazirliyi jurnalistlər də aparmışdı cəbhəyə. Heç olmasa onlar çalışırdılar ki, onlar necə seçirdilər? Hərbi xidmətdə olan, zabit bilən filan, onlar apardı. Amma mən onların səsində görmədim ki. Amma siz təsəvvür reportajları kim verirdi bu son hadisələrdə cəbhə bölgəsindən? Şov biznesindən yazan jurnalistlər. Əlbəttə, ola bilməyəcək məsələ. Yəni, bu baxımdan bizim cəmiyyət həm bir həmkar olaraq, həm bir dövlət də bu isə yanaşsa, o peşəkarlığı tələb eləməyə haqlar var ki, bunu verirsən peşəkar çəsində. Çünki sənin qeyri peşəkarlığın təksə sənin ziyanıma deyil. Həm də ümumi medianın ziyanınadır, həm dövlətin ziyanınadır. Bu baxımdan onlardan yəni, onu tələb eləmək mümkündür. Razıq, ixtisaslaşma məsələsi. İxtisaslaşma məsələsi, peşəkarlıq məsələsi vacib məsələdir. Və bu çox ciddi problemdir bu dəqiq. Ümumiyyətlə görə Azərbaycandan nə qədər tutaq ki, neçə saytın hərbi sahədə yazan jurnalistlər bu sahədə ixtisaslaşmış. Baxsan, heç bəlkə də barmaqla sayılır. Çox az. Amma bütün saytların manşet xəbəri, özəl xəbərləri hərbinlə bağlıdır, nə cəbhədəki vəziyyətlə bağlıdır. Gündəmin yaratdığı xəbər olay var idi. Olay təbii ki, ondan kənarda qalsan, gündəmin kənarda qalacaqdın. Təbii ki, medianın burada başa düşüləndir mövqeyi ki, əgər 2-5 aprel tarixlərində hər hansı bir sayt fərqi yoxdur, xəbər portalı deyəksə, bu mövzuya diqqət ayırmasa, onu manşetə verməsəydi, demək ki, kənarda qalacaqdı. Bu baxımdan bəlkə də normal. Amma necə və nə ilə, hansı peşəkar insanlarla, hansı jurnalistlərlə, sənin burada daha əlavə nəsə axtarmaq, axtarış eləmək, sən nəsə bir əlavə faktor əlavə eləmək jurnalistin varmı, belə bir kadrın varmı? Bu çox ciddi problemdir bizim o sahədə. Bu kadr hazırlığında məncə dövlətin də müvafiq orqanları iştirak eləməlidir. Yəni onların dəstəyi ilə onların dəstəyi ilə təlimlər keçirilməlidir. Mətbuat şurası ixtisaslı nazirin belə bir bəli, ixtisaslı jurnalistlər hazırlanmalıdır. Hərbi sahədə, hətta milli təhlükəsizlik sahəsində. Mən bu layihəni mənim üçün layihəni sizin həyata keçirdiyiniz layihəni maraqlı eləyən cəhətlərdən biri də odur ki, bizim ötən dövrlərlə indiki günümüzü müqayisə eləmək imkanımız var. Məsələn, ötən ildəki debatların birində biz danışmışdıq bu məsələni və üstünə bir neçə ay keçdi, payızda Milli Təhlükəsizlik Nazirli ilə bağlı həmin məsələlər, orada anonslar var idi ondan bağlı ki, belə bir hadisə baş versə cəmiyyətin reaksiyası necə olacaq. O hadisə baş verdi, sonra gəldi, çıxdı, indi bir ilə tamam olmamış aprelin əvvəlindəki Qarabağdakı məsələlər. Və demək olar ki, o danışdığımız anonslar və o xarakterik çizgilər özünü göstərdi. Yəni, bir diqqətdə qalmalı məsələdir. Bəli, bəli. Ehtiyac yaranırdı. Elçin bəy dediyi doğrudur. Nədir? Məsələn, təcrübədə mən görmüşdüm ki, saytlardan birində ad çəkməyə ehtiyac görmürəm. Deməli, Milli Təhlükəsizlik Nazirliyindəki payızda baş verən hadisələrlə bağlı ən aparıcı xəbərləri yazan adam ümumiyyətlə siyasət və müxbiri deyil. Deyil idi. Sadəcə, mən soruşdum ki, niyə bu işi ona tapşırmışsınız, adam saytın rəhbərinə? Dedi, valla, başqa uşaq yox. Adamı yox. Başqa adam yox. Adam yox. Ora-bura zəng eləyir, nə işidir telefonda, kimdən nə işidir, indi adam da açıqlama verir, ola bilər ki, bir termini yanlış dedə, ya cümlənin yerini dəyişdi. Nə işidir telefonda, kopyalayır, yazır, buyur saytın. 2 dəfə, 3 dəfə axırı zəng elədik ki, qardaş, olmaz belə, yəni sən ciddi deyil də bu oxucu Əslində, məsələn, çox dəhşətli həddədir. Yəni, söhbət ondan gedir ki, biz bütün hallarda çalışırıq ki,
informasiya çox verilsin, informasiyanı razılaşdırmaq ki, məsələn, bu Müdafiə Nazirliyi olar bu informasiyanı verir. Yəni, nə görürsə çalışır ki, bu məsələlər verir. Amma yenə deyirəm, burada gəlib bu döyüş məsələlərində elə bir həddə çatmışdı ki, yəni bunu bəlkə də tutaq ki, bir həmin xəbərləri yazan hərbdən başı çıxan bir adam olsa, peşəkar adam olsa, o şəkildə informasiyanı ötürməzdi və neqativ hallar gəlməzdi, olmazdı. Sizə səhvəyən ki, bana adı bir şey deyim. Bu Lələtəpə məsələsində dərhal yayıldı ki, biz azad eləmişik, hansı ki, Müdafiə Nazirliyi hələ təsdiq eləməmiş, bu məsələlər gəldi. Sonra nə olur? Biz də indi qınıyırıq ki, Müdafiə Nazirliyi niyə çıxıb təsdiq eləmir ki, bəs bunu almışıq, filan eləmişik, vaxt-vaxtına yatır bu mətbuat xidmətində, əminə belə hamımız incidir. Sonra bu hadisələr sakitləşir və oradan başqa informasiyalar alır. Nə çıxır ortaya? Deməli, Lələtəpəni alana qədər, Azərbaycan ordusu demək olar ki, şəhid vermir. Ufaq, vermir. Və gəlir, o Müdafiə Nazirliyi indi özünün siyasəti vardır. Biz deyək ki, niyə bu azad olmuşsa, niyə demir, təsdiqləmirsin? Və sonra bu informasiyalar yayılandan sonra artıq informasiya müharibəsi başlayır Ermənistan. Biz almış onlar deyir, yox, biz verməmişik. Talış kəndi ətrafında. Bəli, bəli. Və bütün ordu yeriyir ora. Və biz o qədər şəhid veririk. Yəni, adı bir məsələ. Və yaxud da Madagizi. Oranın alınması ilə bağlı. Məsələn, bəlkə də o yayılmasaydı, indi fərqli bir situasiya idi orayla bağlı. Yəni, bu, mütləq bu adamlar bu məsələlərdə o qədər həssas olmaq lazımdır. Yəni, bu artıq təksə, yəni bir naşiliyin uzbatından deyir. Burada artıq insan həyatı var, burada artıq dövlətin ciddi itkiləri ola bilər. Ona görə, əgər bu məsələdə xəbər yayılmaq lazım deyilsə, deməli, yayılmaq lazım deyil. Yəni, bir gün gecə işləyik idi, o təpəni almışıq da. Amma nəticə, bəlkə onu həmin vaxt verməsəkdi, Azərbaycan ordusu orada daha möhkəmlənərdi, onların hücumlarına qarşı vaxtında. Bu qədər itki olmaz. Ona görə artıq o adamların səhvləri ki, var ki, o adamların qeyri-peşəkarlığı səhvləri artıq bu az qala bir cinayətdir. İndi həmkarlarımız deyir, biz yenə demək istəyirik ki, çox informasiya olsun filan. Amma bu ciddi məsələdir. Bununla bağlı mediyada o arsenala daxil olan bir silahdır, bir qoşun növüdür. Açığı bu şey deyil. Daha çox təsir olan silahdır. Əlbəttə. Ona görə hər kəs özünü o müharibə şəraitidir və dövlətin, millətin maraqları tələb edən bir situasiyadırsa, sən də özünü o əsgərin bir yerində hiss eləməlisən, sən onun yanında hiss eləməlisən. Bir sənətlə, bütün bu mövzuya belə dönərdən qayıtmağımızın, dönməyimizin həm də bir səbəb ondan ibarətdir ki, biz bəzən bunu bilirik, onu dərk eləmirik. Hadisələr göstərir ki, bizim bilmədiyimiz bir şey yoxdur. Biz bilirik ki, dövlət əhəmiyyətli məsələlərdə biraz təmkinli olmaq lazımdır, belə köpüt desək. Bəs gözləmək lazımdır ki, bu informasiyanı mən birinci verim, o birinci verisin, yox. Hətta bizim orada istəyimiz var da, bu baş verən hadisələr bizim istəyimizə uyğundur. Biz çox sevinirik ki, bu belə baş verir. Amma biz bəzən peşəkar olmadığımıza görə, məsələn, peşəkar olmadığımıza görə, bu məsələləri dərk eləmədiyimizə görə tam olduğu kimi, biz bəzən buna qeyri-peşəkar yanaşdırırıq. Bir az vaxtdan tez, o 40-cı, 40 Koroğlu'nun 40-cı günü qapı açmaq. Gözləmirik. Ən sonunda mesələ gözləmir, ciddi fəsadlar verir və bu fəsadlar sonra həndəsə silsilə artır və çox böyük zərbə dəyir. Ona görə də çox bir sənətlərdir. Buna 2013-cü ildə başlamışıq. Birisində, avqust hadisələrində, yenə təməs nöqtələrində intensiv 2014-də. Təməl nöqtəsində intensivləşmə oldu, lokal müharibə yarandı. Onda daha bir avrısı vəziyyət var idi, gəl onu boynumuza alaq. Amma zaman keçə-keçə, təbii ki, biz demirik ki, öz günahlarımız, öz səhvlərimiz üzərində öyrənək. Amma hər halda həyat belədir ki, adam öz səhvlər üzərində öyrənir. Dərs çıxarılmalıdır. Mən indi bizim bu bugünkü ilk debatın müddəti başa çatma üzrədir. Amma hələ başa çatma. Mən sizin bu müzakirə edin, məsələn, təkirləri üçün çox maraqlıdır. Siz bu hadisələrin bu məqamında, bu günə kimi gəlib bu elə çatmışıq, nə kimi səhvləriniz var və necə olar ki, təkiriz nədir ki, necə eləyək ki, daha yaxşı nümunə ortaya qoya bilək? Mən bayaq dedim tezis şəklində dövlətin müvafiq qurumlarının iştirakı ilə, hətta ekspert, yəni kadr təminatı ilə, təlimatları ilə, Mətbuat Şurasının ya başqa qurumların xətti ilə jurnalistlər mütləq bu sahədə kadr
hazırlığına başlamalıdır. Və o davamlı olmalıdır. Də, olub arada, Elçin bəy də dedin də, Mətbuat Şurası ilə şeyin... Biləmiş. Hə, amma bunlar sistemli şəkildə davam eləməlidir. Bilirsiniz, orduda silah, arsenal, nə bilim, kadr hazırlığı, bunlar getdikcə ilbəyli yeniləndiyi kimi, bu biri tərəfdə də yenilənməlidir. Çünki o biz ona ayaq tutdurmalıyıq, ayaq uydurmalıyıq. Eyni bərabər səviyyədə getməliyik. Tutaq ki, mənim tanıdığım, mən hərbidən yazan jurnalist də mənim tanıdığım Azərbaycan ordusunun, Azərbaycan silahlı qüvvələrinin arsenalında olan döyüş texnikası deyək. Mənim tanıdığım 7 texnika var. Məlum olur ki, 2 ildir mənə heç kim heç nə demir, təlim keçmirəm, gedib görmürəm, orduda da təlim olmur, nümayiş olmur, parad keçirilmir. Gedib görürəm ki, orada say çatıb 15-i, amma mən bilmirəm hansı texnikadan gedir söhbət. Tutaq ki, orada da kadrda döyüş bölgəsində şəkli çəkilmiş texnikanın altında götürüb yazıram ki, məsəl üçün, nə bilim, qırat qurğusu. Əslində bu qırat qurğusu da deyil. Yəni, vaxtaşır olaraq necə ki, arsenalı yeniləyirlər, o cür də cəmiyyətdəki ordu ilə bağlı yazan jurnalistlər, televiziya jurnalistləri, internet fərqi yoxdur. Yəni, media aid olan, hətta sosial şəbəkə istifadəçiləri, aktiv sosial şəbəkə istifadəçiləri, blogerlər belə bu işə cəlb olunmalıdır məncə. Yəni, əlbəttə ki, məcburən yox, təkliflər verilməlidir və bu iş stimullaşdırılmalıdır ki, sözlə bağlı, informasiya ilə bağlı işləyən insanlar bu məsələ, milli təhlükəsizlik məsələsində mütləq və mütləq treninglərə cəlb olunur. Və siz doğru qurursunuz, bu treninglərə ola bilər ki, insanlar şəxsən bir auditoriya yığıb təlim keçmək olar və eyni zamanda bunu virtual aləmdə də eləmək olar. Bəli, bəli, əlbəttə. Müxtəlif forumla keçirə bilər. Bizim deyəcək insanlar var ki, texniki baxımdan mürəkkəbləşdirməyə nə ehtiyac var? Virtual şəkildə eləmək. Bəli. Bəli, Elçin bəy, siz mən də Qabil bəyin dediklərinə qoşuram. Bu hesab edirəm, bunlar çox vacibdir və əlavə olaraq müvafiq nazirliklər ümumiyyətlə qapıların jurnalistlərin üzünü açmalıdırlar. Bir çox informasiyaların səhv getməsinin bir səbəbi də əslində bu nazirliyin müvafiq əməkdaşlarına qarşı olan jurnalistlərin qıcığıdır. Yəni, bu adamlar heç vaxt telefonu açmırlar. Bunlar zəhmət çəksinlər, öz qapılarını açsınlar. Çünki sonra baş verən hadisələri, yəni bunlar özləri, yük bunların üzərinə düşür, belə deyil. Bununla bağlı istəyirəm ki, bu jurnalistlərin nazirliklərlə əlaqələri yaxşı olsun, yüksək səviyyədə olsun və onlar sizə deyibiz məsələlər, vaxt-vaxtında informasiya olaraq məlumatlandırsınlar. Əlavə olaraq da ümumiyyətlə, bu informasiya təhlükəsizliyi ilə bağlı təkcə saytlarla yox, ümumiyyətlə, cəmiyyətdə bir maarifləndirmə işlərinə ehtiyac var. Məsələn, tutaq ki, niyə insanlar gördüyü bütün saytlardakı xəbərləri düzgün qəbul edirlər və ona köklənirlər. Yəni, bu adamlar bilməlidirlər ki, bu saytlar var və bu saytlar ciddi saytlardır. Bu saytlar, indi biz gedib qarşısını ala bilmərik ki, yox, saytlar yaranmasın. Onu eləmir. Amma ümumiyyətlə, bu sahədə, cəmiyyətdə bir ciddi bir boşluq var. Hər bir informasiyaya inanmaq özləri. Ona görə orada da məncə ümumiyyətlə bu cəmiyyətdə bu informasiya təhlükəsizliyi ilə bağlı, media ilə bağlı ciddi məncə xüsusilə gənclərlə bağlı maddələn. Bu da çox rahat məsələn. O dediyiniz aktiv Facebook istifadəçilərini cəlb eləmək olar. Onların çünki auditoriyalar var filan. Müxtəlif variantlar var. Bunun üçün də məncə əlavə bir layihə də eləmək olar. Burada ümumiyyətlə mən də o fikrin tərəfdarıyam ki, inzibati yollarla, qadağa yollarla çox az şey məlum olmaq var. Nəinki, bax elə birinci bu SMS-in dediyiniz, zəng olunur. Təbii ki, sən informasiya vermək istəmirsən, telefonu götür, deyir ki, bunu vermə. Məsələn, bizdə o yoxdur. Məsələn, mən bəzən deyirəm ki, yaxşı, bunu verməməyin, bunu indiki halda istənilməyən bir xəbərin olduğunu haradan bilsin. Gələk, siz deyəsiniz də, telefona cavab verin, hər dəfə açıq olun. Telefonla həmişə çox doğru buyurur. Məsələn, insanlar da hadisə baş verib dəqiqləşdirmək istəyirsən, neyiniyək? Heç bir cavab yox, suskunluq. Suskunluq ona gətirib çıxarır ki, bu adam daha əsəbləşir, daha üzərinə, daha, nə bilim, öz fantaziyasını əlavə edərək bir xəbər ortaya qoyur ki, o xəbərdə hər şey bərbad edir. Bu baxımdan çox doğrudur ki, bu məsələlərdə aidiyyəti qurumlar, müvafiq qurumlar. Bütün tərəflər, biz də daxil. Bütün tərəflər, yəni həm jurnalist cəmiyyəti tərəfindən, həm də qarşı tərəf, dövlətin qurumları. Bu məsələdə vətəndaş cəmiyyətinin bir yerdə onu formalaşdırmalı olar ki, ciddi bir əsaslı bir xəbər ortaya çıxsın və heç kimi də bu həm cəmiyyəti sarsıtmasın.
zədələnməsin, həm dövlətin marallarına zədə gətirməsin. Bu çox önəmlidir, çox doğru buyurursunuz. İndi bizim verişimiz sona çatır. Əgər hətta bir fikir varsa buyurun, yoxsa mən yekunlaşdırım. Təşəkkür edirik və bu tipli layihələrin deməli daha davamlı və ardıcıl şəkildə olmasını istəyirik. Biraz daha canlı deməli bunu təşkil etmək mümkün olsa, yəni insanların iştirakı. Əlbəttə insanların iştirakı. Daha çox ekspertin iştirakı. Əlbəttə. O daha effektiv olur. Məsələn sizin çox sağ olun. Təşəkkür edirəm mən hər birinizə. Beləliklə, bizim layihə çərçivəsində olan birinci debatımız başa çatır. Mən sizin hər birinizə, Qabil bəy sizə, Necim bəy sizə təşəkkür edirəm. Sağ olun sizə. Həm həmkar kimi, həm də bu sahədə uzun zaman çalışan hörmətli ekspertlərimiz kimi. Növbəti görüşlərə qədər sağ olun.